budur ki, videomuza keçməzdən əvvəl kanalımıza abunə olmağı, bəyənməyi və bildiriş butonunu açıq saxlamağı unutmayın. Hər kəsə öncədən təşəkkür. Yod süni zəkə böyük məlumatlar və bulud hesablama kimi rəqəmsal tendensiyalar arasında hansı oxşarlıqlar var? Bütün bu texnologiyalar 5G-yə əsaslanır. 5G nədir? 5G yüksək sürətli mobil şəbəkə və məlumat mübadiləsini təmin edən texnologiyadır. Bu texnologiya yeni inkişaf səviyyələri sayəsində müxtəlif sahələrdə məhsuldarlığı artıracaq. 5G texnologiyası pərakəndə satışdan tutmuş təhsil, nəqliyyat və əyləncə, ağıllı evlər və səhiyyə qədər olan müxtəlif sahələrin inkişafına töhfə verəcəkdir. Əsas inkişaf sahələri, sürətli mobil şəbəkə maşın-maşın arasında kommunikasiya real vaxt rejimində əlaqə. 10 şirkət və onların sahib olduğu patentlərin sayı belədir. 1-ci yer, Nokia 306 patent. 2-ci yer, Jatt 352 patent. 3-cü yer, Saat 468 patent. 4-cü yer, Intel 490 patent. 5-ci yer, RIG 641 patent. 6-cı yer, Qualcomm 734 patent. 7-ci yer, Ste 796 patent. 8-ci yer, Ericsson 797 patent. 9-cu yer, Huawei 941 patent. 10-cu yer, Samsung 1189 patent. İzlədiyiniz üçün təşəkkürlər.